Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Səhnəyə gəldiyi ilk gündən cəsarətli addımları ilə seçilən xalq artisti Rüya Ayxan yenə öz ampulasına sadiq qalıb. Milli Nöqtası xəbər verir ki, sevilən sənətçi yenidən kamera önünü keçib, amma bu dəfə o səhnəyə gəldiyi ilk vaxtları xatırladı. Rüya yenidən yataqda verdiyi pozlarla diqqəti üzərinə çəkib. Yeni klip çəkilişindən olduğu ehtimalları yüksək olan həmin kadrları təqdim edirik. Buyurun, izləyin.